Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Rusiyanın sülh məramlı qüvvələrinin nəzarətində olan ərazilərə Ermənistandan silahlar və hərbiçilər göndərilə bilməz. Bu, 10 noyabr üç tərəfli bəyanatına ziddir. Təəssüf ki, bugünə qədər davam edir. Biz bir neçə dəfə şifahi qaydada öz iradlarımızı bildirmişdik. Ancaq bunun nəticəsi olmadı, ona görə biz rəsmi qaydada bunu bildirdik. Oxu24.com xəbər verir ki, bu barədə Azərbaycan Prezidenti İlham Əliyev CNN Türk Televiziyasının müxbirinə müsahibəsində Laçın dəhlizi ilə bağlı bəzi iddialara münasibət bildirərkən deyib. Bu yaxınlarda bizim mətbuatda bu məsələ ilə bağlı açıqlama verildi. O cümlədən göstərildi ki, son bir ay ərazində iyulun 11-dən avqustun 8-dək təqribən 5000-ə yaxın insan Xankəndidən Ermənistan tərəfinə getdi və qayıtmadı. Yəni, oradan 20 min insan çıxdı və 15 min insan oraya girdi. Deməli, biz insanların sayına qədər bilirik. Təbii ki, buna son qoyulmalıdır. Çünki bunun heç bir məntiqi əsası yoxdur. Nədir, Ermənistan yeni müharibəyə mi hazırlaşır? Əgər belədirsə, onda biz qabaqlayıcı tədbirlər görəcəyik. Mən bunu demişdim və bir daha demək istəyirəm, əgər yenə də erməni faşizmi başqaldırmağa cəhd belə göstərsə, biz onun başını bir daha əzəcəyik. İkinci Qarabağ müharibəsindəki məğlubiyyət onlar üçün dərs olmalıdır.